Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. 27 sentyabr anım günü ilə əlaqədar keçiriləcək tədbirlərlə əlaqədar təhlükəsizliyi təmin etmək məqsədi ilə sentyabrın 26-sı və 27-si bəzi küçə və prospektlərdə bütün növ nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılacaq. Bu barədə Oxu 24, Bakı Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polis İdarəsindən məlumat verilib. Bildirilib ki, 27 sentyabr anım günü ilə əlaqədar paytaxt ərazisində keçiriləcək tədbir saat 09-dan 13:00-a qədər nəzərdə tutulub. Tədbirə Zeynif dairəsi, Neftçilər prospekti, Kövkəb Səfərəliyeva, Yusif Səfərov, Üzeyir Hacıbəyov, Zərifə Əliyeva küçələri, Parlament prospekti, Mehdi Hüseyin Teymur için İstiqlaliyyət küçələri istiqamətində Ağşəhər bulvarı olmaqla nəzərdə tutulub. Dövlət Yol Polisi həmçinin qeyd edib ki, adı çəkilən küçələrdə keçiriləcək tədbirlərlə əlaqədar sentyabrın 26-sında səhər 07:30-dan 10:00-a dək, sentyabrın 27-sində isə 06:30-dan 14:00-a dək yollarda avtomobillərin hərəkəti məhdudlaşdırılacaq.